Qonağımız bu gün patoloq Murad Səadəddinovdur və biz onunla ə, Rusiya və Ukrayna müharibəsinin ə, Rusiya ərazilərinə keçid etməsi haqqında söhbət edəcəyik. Murad mənim xoş gəlmisiniz. Xoş gəlmisiniz olsun. Murad müəllim nə baş verir? Rusiya müharibəni Ukrayna da aparırdı. İndi bu müharibə həm də Rusiya ərazisində gedir. Bir çoxlarında belə suallar yarandı ki, bu bir oyun idi və Prikojinun hərbi qiyamı sadəcə olaraq Sergey Shoyquy və Valeri Gerasimovu uzaqlaşdırmaq hesablanmış və Rusiyanın ə ali rəhbərliklə razılaşdırılmış bir ə, təşkil edilmiş hadisə idi. Nə dərəcədə inandırıcı, çünki biz burada Putin obrazının xeyli dərəcədə ə, onun ətrafında olan obrazın dağıldığını gördük. Üstəlik Lukaşenko kimi birinin xahişi və danışıqlarından sonra pirkojin dəymək qərarı verdi. Yəni Putin yox, məs batqanı eşitməli oldu. Bu mənada baş verənləri necə qiymətləndirmək olar? Ürincisə müxtəlif fikirlər söyləyirlər mətbuatda və De. bu müxtəlif fikirləri söyləyənlərin müxtəlif məqsədləri var. Aha. Müəyyən qrup var ki, baş vermiş hadisəni xəttəsə öt bastır eləyib, onun e, təsirlərini e, zəiflətmək üçün müxtəlif belə siz dediyiniz e, versiyalar irəli sürülür ki, bu hazırlanmış bir şey idi, bir oyun idi vəs-sayra. Mm -hmm. e, mümkün qədər çalışsınlar, yəni e, göstərsinlər ki, bütün bu proseslər Rusiya Ali rəhbərliyinin nəzarəti altında hazırlanmış fəaliyyətə keçirilmişdi. Amma reallıqda faktorlar var ki, onları nəzərdən keçirəndə, onları təhlil eləyəndə görürsən ki, yox, bunun, ə, bu bundan bu yəni dövlət tərəfindən hazırlanan və idarə olunan proses deyil. Bu daha da çox dövlətin özünə ciddi zərbələr vuran bir prosesdir. Bu baxımdan bu cür qiyamın bu dərəcə, bu dərəcədə ə e, dörd-beş bax, bir-birini sadalayacam bu faktları, nə qədər ziyanlar vurub. Birincisi <coughs> Rusiya daxilində olan böyük bir silahlı dəstə Rusiyanın e, Rostovda yerləşən Cənub Baş Qərargahına hücum eliyib. Cənub Baş Qərargah nədir? Həmin o qərargah bu günləri Ukraynada keçən hərbi əməliyyatları tam nəzarət elir və Hı -hı. idarə elir. O cümlədən cənub istiqamətində olan bütün silahlı qüvvlərə nəzarət elir, evet. həmçinin də Azərbaycanda yerləşən sülm məramlılar da ora tabedlər. Yəni o deməkdir ki, qeyriqanuni ali başkomandanlığın asli olmayan bir qüvvə gəlir oranı tutur və bir neçə bir sutkadan çox onu idarə eləyir. Evet. Bu birinci faktdır. Bu onun göstəricisidir ki, artıq dövlət buna nəzarət edə bilmir. İkinci faktdır. Həmin o qüvvə qısa bir müddətdə Rusiya istiqamətinə, Moskva istiqamətinə hücum eləyir və hücum dövrü bəzi onların qarşısına almaq üçün tədbirlər görülür. Bilirsiniz ki, aviasiya vasitəsi ilə zərbələr endirilib, amma o zərbələrin çoxusu səf olub. Hı -hı. Bir dəfə onların kolonuna deyib, amma bir neçə dəfə mülki insanların maşınlarına deyib və s. bir neçə vilayətdən keçərək Qısa bir müddətdə olan qarşısında heç bir qüvvə almayib. Baxmayaraq ki, hər bir vilayətdə xüsusi xidmət orqanları var, polis xidmətləri var hmm. və sər və s. Bu hamsi onun göstəricisidir ki, bu Rusiyanın dövlət rəhbərlikli dövləti bu günləri bu cür hadisələrin qarşısını ala bilmir. O dərəcədə imkanları yoxdur. Yəni onun zəifliyini, yəni bu faktorların hamısı göstəricisidir ki, bu Rusiyanın imicinə, yəni beynəlxalq aləmdə, həm daxildə həddən artıq ziyan vurur. Yəni bunu əgər hazırlayıblaşa bu ziyanı qarşısına almaq lazım idi bu ziyanın nəticələrini hesablamayıblar. Bu 1, 2. Hərbinin içində bilirsiniz ki, ə, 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 komandanlıq eyni olmalı, bir istiqamətdən olmalı. Ayrı seçikli hər zaman o hərbi silahlı qüvvələrin mənfi təsir göstərən bir faktordur. Xüsusilə olaraq Ukrayna müharibəsində. Bu gün nə biz gördük ki, ordunun içində ordu rəhbərliyinə tabe olmayan, nəinki tabe olmayan, onlara hücum edən, onları həbs eləyən, onları tutmaq istəyən qüvvələr mövcuddur. Bu onun göstəricisidir ki, artıq Rusiya silahlı qüvvələrində əvvəlki kimi eyni mövqeyə yoxdur. Bu bir. İkincisi, gəlin biz proseslərə geniş baxaq. Bəli. Rusiya tarixinə baxsaq biz görürük ki, ümumiyyətlə Rusiya hələ bir dövlətdir ki, orada ancaq və ancaq müharibənin qaliblərinə qiymət verilir. Muharibələr uzanan vaxtı hər zaman mənfi təsirlərə gətirib çıxadır. Rusiyanın ən ə, tarixinə baxsaq, sadəcə ola bir dəyə götürək 1917-ci inqilabını. Fevral inqilabına mən nəzər tuturam, həmin eyni və oxşar vəziyyət mən bunu proqnozlaşdırmışdım və bir neçə verilişlərdə elə əvvəllər demişdim. Ki, Putin bu, özü də canlı çıxışında bunu təkrarlamışdı. 1917 il hadisələri ümumiyyətlə. Mən 1 il bundan əvvəl ya da salmışdım ki, Rusiya Ukrayna müharibəsini uzadacaq. Və nəticəsi ondan ibarət olacaq ki, həmin o uduzmuş əskərlər keç tez qaydadacaqlar və necə o vaxtı Tsar e, Nikolay deyibdiler, müvəqqəti hakimiyyət hökumət gətirdilər. Bu oxşar hadisələr təkrarlanacaq. Ona görə ki, Rusiyanın bu günlərdə Ukraynada döyüşən qüvvələrinin heç bir motivasiyası yoxdur. Bəli. Onlardan biz kifayət qədər məlumatlar alırıq ki, açıq-aydın olan üzrən bəyanatları var biz görürük sosial e, şəbəkələrdə ki, bizi nə silahla təmin elirlər, nə yeməklə, nə içməklə, hətta bizim e, məvacibimizi də vermirlər vaxtı-vaxtında, amma bizi göndərirlər döyüşməyə və biz orada sadəcə olaraq e, qurban kimi gedirik. Bu fikirlər artıq genişlənir və Priqojen həmin o fikirləri artıq başladı özü yaymağa. Yadınızda salın ki, bu açıq aydın bunu bildirmişdi. Həmin o qiyamdan, hətta da bir 20 gün əvvəl böyük bir müsabiəsi var idi. Özü də qısa müddət ərzində mən baxdım, 18 milyon onu baxdı onun müsabiəsinə. Orda izah eləyirdi ki, bu günlərlə Rusiyanın hərbi rəhbərliyi apardığı Ukraynadakı müharibənin birincisi onun səbəblərini ən hə. əvvəl dediyi kimi ay bizə NATO övçümü eləyəcək. Bula heç biri yox idi. Aha. İkincisi bu günləri onlar peşəkarlığı çox aşağıdır. Təminatları çox aşağıdır və sadəcə olaraq əskərlərimizi ət kimi, məsul kimi ora atıblar. Ukrayna silahlı qüvələri ilə məhfil eləyir. Bu danışıqlarla bu öz nəinki Vaqner daxilində, özü isə özün silahlı qovədə içində kifayət qədər öz tərəfdarları toplayıb Hı -hı. və bunu Lukaşenko da dedi ki, bəli, Prigozhinin orduda, demədi Vaqnerdə. Yəni orduda böyük nüfuzu var. Özünü elan elədi ki, bunu ıı, Rusiya prezidentinə danışıqlarda. Bu baxımdan ıı, Rusiyanın taliyi həmişə belə olub. Bu günlərdə aydın məsələdir ki, Rusiya Ukraynədə ucdur. Baxmayaraq ki, nə deyirlər, bu təşəbbüs, strateji təşəbbüs bu günlər Ukrayna silahlı qüvvələrindədir. Görürsüz ki, bəli. artıq Rusiya tərəfi ancaq və ancaq Ukraynanın hansı hücumundan danışın, hansı istiqamətdə o hücumlara qarşısını necə almaq. Biz görürük ki, bütün cəfə xətti üzrə Rus hücum eləmir, ancaq müdafiə olur. Bəli. Bütün cəfə xətti üzrə Ukraynalılar hücuma keçiblər. İstər şərqi cəfədə, istər cənubi cəfədə və hər yerdə də uğurları var. Bəli. Böyük bir uğurlar yoxdur. Bunun da səbəbləri var ki, o uzun müddət ərzində oralar minalanmışdı, istehkamlanırdı, düzərilmişdi və Ukrayna tərəfi az itkilər vermək üçün bu hücum əməliyyatlarını hansısa bir qısa addımlarla, balaca addımlarla eləyib, o minələri təmizləməklə və s. və əsas hücum üçün plazdar hazırdir. Ona görə ki, bu günləri Ukraynanı qərb tərəfindən silahlanmış, təmin olunmuş silahlı qüvvələri ki, o 4 korpus formalaşmışdı, Onun Reutersin məlumatına görə ancaq və ancaq 15 faizi istifadə olunur. Yəni bu 85 faiz strateji rezervlər, ehtiyatlar ola deyirlər. Strategiya ehtiyatlar elə dayanır. Bu strateji ehtiyatlar nə üçün saxlanılır? Həmin o hücum istiqamətində harda bir az ola zəiflik tapsalar Həmen o strateji ehtiyatları ora buraxıb artıq böyük bir əs hücum eləyəcələr. Bu günləri mən ciddi hətta Bakhmutla bağlı ciddi irəliləyişləri var. Strateji nöqtələr götürürlər. Bəli, Cənub istiqamətində Bakhmutda çox maraqlı bir əməliyyat aparır artıq bir aydır Ukrayna ordusu. Onlar Bakhmutun içinə daxil olmurlar. Onlar Bakhmutu şimaldan və şərqdən hücum eləyirlər. Aydın məsələdir ki, onlar Bakhmutu müəssirə almaq istəyirlər. Hı -hı. Və bu günləri artıq şərq istiqamətində onlar əsas yüksəklikləri götürüblər. Və qısa müddət ərzində əgər şimal istiqamətində o yüksəkliklə götürsələr, artıq artilleriya vasitəsi ilə tam Bakhmut'u müasirə alacaqlar. Yadınızdadırsa Emil, biz sizinlə bir, hətta bir 6-7 ay bundan əvvəl Bakhmut hücum ərəfəsində bunu da müzakirə edirdik. Mən biz soruşdum ki, yaxşı, Rusiya tutaq ki, Bakhmut'u aldı. Bəs Əli. sonra, bəs necə onu saxlayacaq? Əli. Və axırı bunun necə olar? Bax, bu illər biz gəlmiş bunu necə çalışmışıq. Hətta mən oxudum ki, Bakhmutun Şəhərin özü Ukraynalılar üçün bir ovuz kimi görünür, yəni artıq o dərəcədə nəzarətdə. Bəli, bəli, bəli. Şəhərin özündə də cənub hissəsində, şimal hissəsində də artıq irəlləyişləri var. Və bu günləri Rusiya tərəfi həmin o Vaqneni vasitəsilə, Vaqneni özü ətraf eləmişdiyi 40 min itkilə nəticəsində ola bax mətaliblə. Amma Amerika prezidenti e, demişdi ki, 100 min. 100, yəni 100 min rus əskərinin həyatını itirməklə bəli itkilərdir. Bəs Hətta biz Baydenə inanmıq. La priqojla deyirlər yəni. Yenə də böyükdür. 40 min. Bu indi şeylə e, ölənlər saydı. Bəs nə qədər yaralılar var, nə qədər ola. Bəli, onlar da var axı. Bunun səbəbində bu baxmot alındı və bu gün nə baxmot artıq. Mən isə əmin edirəm ki, hamısı başa düşür ki, baxmotun verilməsi e, vaxt məsələsidir. Bunun içkisində nə nəticə əldə etdilər? Heç nə. Deyə gəlin ki, artıq Vaqner Rusiya Müdafiə Nazirliyi ilə müqaviləni yeniləməkdən imtina elədi. Digərləri təzəliklə müqavilələr döyüşdə iştirak edəcəklər. Bu nə dərəcədə təsir edəcəcək? Çünki bu psixoloji təsir edir. Vaqnerçilər yoxdur, onlara dəstək verirdi Rus ordusuna. İndi onlar da yoxdur. Bakhmutun da işğal edilməsində Vaqnerçilərin çox böyük rolu olub. İndi onlar da yoxdur. Bakhmutu saxlamaq və ümumiyyətlə Ukrayna cəbhəsində döyüşmək Rus ordusuna motivasiya baxımından, stimul baxımından üzə təsir edir. Birincisi gəlin baxım şey Vaqnerlə bağlı bir az fikirlərimizi söyləyək. Ona görə Vaqner ətərində çox fikirlər söylənilir, müxtəlif. Vaqner dordan da bacarıqlı bir silahlı qüvvədir, təcrübəsi var, amma bir hissəsinin Hı -hı. böyük hissəsi soradan yığılmadır, tutaqların içindən yığılmadır və s. Ümumi Ukrayna-Rusiya müharibəsini götürsək, Vaqnerin qüvvələri orada ancaq və ancaq Bakhmutda iştirak ediliblər. Bakhmutda 30 kilometrlik cəfpədə onlar 8-9 ay ərzində sadəcə onlar balaca bir Bakhmut ala biliblər, nə boydə itkilənlər. Yəni hərbi baxımdan Ukrayna-Rusiya mübarizəsində mən hesab edirəm ki, Wagnerin rolu o cür əzəzədə aparıcı değildi. Sadəcə olaraq Wagner Və Prigozhin başda olmaqla, əlində olan böyük media resurslarının imkanları vasitəsilə özünə bir, bir PR elədi. Hı -hı. Və bu gün mən istəyirəm bir, bir ay bundan əvvəl də o artıq başa düşürdü ki, Bakhmut-u saxlaya bilməyəcəklər. Bakhmut-dan çıxdı, müxtəlif addlarla, yadımdan sonra buraxmadı, oradan çıxmağa o tələb eləyirdi ki, mən istəsə söz istəməsin, mən bundan çıxacağam və çıxdı oradan. Çıxandan sonra da artıq o bir bəyanat verdi ki, Biz Bakhmut aldıq, amma Rusiya silahlı qüvvələri Bakhmutu saxlaya bilmici bir aya ay yarımı Bakhmut gedəcək. O çox gözəl bilirdi Bakhmutun ki, vəziyyəti. Və özünü sığortalamaq üçün ordan çıxdı. Sadəcə olaraq bunun işi həddindən artıq çox təbliğatdır. Bu bilirsiniz, e, bunun kampaniyasını əsas muzdulla təşkil edir. Bunun məqsədi Rusiya rəhbərliyi ilə öz maliyyə təminatını həyata keçirməkdir. Ona o dərəcədə də cəfpədəki e, nailiyyətlər e, onu maraqlandırmır və son hadisələr də onu göstərdi. Bu baxımdan mən hesab eləmirəm ki, Vaqnerin orada olub olması hansısa bir ciddi təsir göstərəcəyə. Amma başqa bir məsələ var da. Vaqnerin apardığı bu təbliğat, apardığı bu son hücumu Rastova, Moskva olan istiqamətə Bu Rusiya ordusunun daxilində olan mənəvi ruhun sönməsinə çox ciddi e, nəticə gətirdi. Ona görə ki, Vaqner e, öz təbliğatında hər şeyi əsaslandırırdı o ilə ki, orduda olan bizim silahlı qüvbələrimiz də təmin olunmalı lazımdı. Qayda da silah-sursatla, yeməklə, içməklə, onların maliyyə təminatları pisə təkeçirdi və s. bu orduda olan əskərlərin ürəyində olan sözlərin hamısını deyirdi. Bu baxımdan biz artıq görürük ki, Vaqnerə aid olmayan qüvvələr bu gün sabah baxacaq videoda şeydə sosial şəbəkələrdə var. Çıxıb bunu elan edirlər ki, bizə göndərirlər, silahımız yoxdur, satmız yoxdur. Bu baxımdan bu çox ciddi zərbə endirəcək orda olan silahlı qüvvələrin. Nəzərə alsaq ki, Ukraynanın hücum təzyiqi davam eləyir, Və burada mən hesab edirəm ki, əgər böyük bir e, gələcəkdə yeni nailiyyətlər olsa, ciddi, məsələn, Donetskə alsalar, Bakhmut olsa və yaxud canabı istiqamətdə e, cəbhəni qırıb, orada bilirsiniz, artıq 80 kilometr qalıb e, Melitopolə, e, 100 kilometrəcə Mariupolə. Onda Qırımın bular e, quru əlaqəsini kəsəcəklər, Azov dənizinə çıxacaqlar. Və bu çox ciddi zərbə olacaq Rus silahlı qüvvələrinin ümiyyətlə Kırımın təminat məsələsinə, Kırımın saxlanması məsələsinə. Bunlar hamısı Rus silahlı qüvvələrinin içində daha da bu e, mənfi proseslərin intensivləşməsinə xidmət edəcək. Yəni bütün bunlar maliyyəyə görədimi, bax, Vaqnerçilər Bakhmutdan çıxırlar, yerlərini Rus ordusu əvəzliyir. Rostovdan kolonlarla Moskvaya doğru irəlilədilər. Yəni bütün bunlarda Prikojin bax bu hərbi qiyamı həm Ukrayna cəbhəsində Rus ordusunu tək qoymaq Rusiyan ərazisində hərbi qiyam qaldırmaq. Bu sadəcə pula görə, maliyyəyə görə idimi? Yəni e, çünki bütün tənqidlər yönəlmişdir Prikoşoya e, və e, Gerasimova. Yəni Putinun adı indiyə qədər də prikojen çəkmir. Biz dəfədə də olsun Putinə əleyhinə hansı bir tənqidləri belə e, biz prikojen dilindən eşitməmişik. Bəli, siz düz deyisiniz. Onun bütün bəyanatlarında o heç vaxt Putina qarşı e, hansı bir ifadə ki söyləməyib və əsas məqsədi onun e, tuşlanmışdı e, Rusiyanın müdafiə nazirinin rəhbərliyinə Və bu təbliğat artıq uzun müddət gedirdi və e, mənisə deyim, son 4-5 ayda biz gördük ki, artıq onun ciddi tənqidləri, təqqirləri Rusiyanın Bəli. Müdafiə Nazirinin rəhbərliyinə və siyasi bəyanatlar bəzi hallarda hansı e, məqsəd daşıyırdı. Mən niyə deyirəm maliyyə birinci faktırdır. Ona görə ki, bu silahlı qüvvə istənilən proseslərdə ancaq və ancaq maliyyə təminatı ə e, e, istiqamətlə e, məlumat ma, e, maliyyə təminatı əsasında vuruşub. Bu başqa məqsədləçi vuruşmuyor. Afrikada, Suriyada və s. buna məqsədi ancaq maliyyə olub. Bu birinci faktdır. Hə. Çox güman ki, bunun maliyyə təminatına Rusya Müdafiə Naziri Manitsi törədirdi. Bunlar arasında rəqabət yaranmışdı. Bunun müəyyən aslığı da var idi Rusya Müdafiə Nazirliyi ilə, yəni silah-sulsat təminat baxımından. Onlar bunu məhdudlaşdırırdılar və s. və s. Bunların arasında olan konflikt, mübahisə uzun müddətə davam eləyirdi və son anda biz sol yanı oldu ki, "Bəs niyə Hind bu hücumu elədi?" Hı -hı. Bunun cavabı var da. Siz bilirsiniz ki, Rusya Müdafiə Naziri fərman imzaladı ki, O fərmana əsasən iyun ayının iyul ayının 1-inə qədər Rusiya ərazisində olan müxtəlif silahlı qüvvlər hamısı Rusiya Müdafiə Nazirliyinə kontrakt bağlamalıdı və Rusiya Müdafiə Nazirinin tərkibinə keçməlidir. Bəli. Və Priqojin dəfələrlə müxtəlif yollarla çalışıdı, bundan yayınsın. Hı -hı. Hətta bir bir şou düzəltmişdi ki, Müdafiə Nazirinə kontrakt apardı və s. və s. və son anda deyilənə görə belə bir məlumat var ki, Şoyqundan Gerasiyov Rostovda həmin o qarağaht olmuşdular və artıq priqojin silahlı qüvərlərinə qarşı həsəmələt hasil edirlər. Bu isə priqojin qabaq bunu bilərək qabaqlancı addım eləyib bu hücum eləmişdi Rostova. Bunun məqsədi onları orada tutmaq idi. Yadınızdadırsa birinci bəyanatında dedi ki, biz çıxırıq Rostov istiqamətində ə, Rusiya müdafiə naziri Şoygu qaştı, qorxaraq qaştı. Bəli. Belə də dedi, ki, qorxaq kimi qaça, arvas kimi qaçır hətta. Bəli, bəli, onun məqsədi ondan ibarət ki, ola tutsun, saxlasın, öz razborkalanı həyata keçirsin. Bu açıq-aydın razborkalanı. Yani, müdafiə Nazirliyi rəhbərliyini fiziki olaraq ə, əsir götürməyə fikirləşir. Bəli, saxlayıb vəsaitə öz gücünü göstərmək. Bəs nə baş verdi ki, bu təkrar ardınca bu sual meydana çıxdı? Bir gün içində Prikojin fikrini dəyişdi və Lukaşenko ilə söhbətdən sonra o dayanmaq qərarı verdi. Yəni Lukaşenko buna nə deyə bilər ki, Prikojin bu qədər böyük bir başladığı bir prosesi bir gün içində də çünki biz həmən gün gördük bütün sosial media, bütün dünya mətbuatı, Rusiyanın özü, aləm dəymişdi bir-birinə. Yəni hər kəs düşünür ki, yəqin bu günlərlə davam eləyəcək. Rus ordusunun müəyyən hissəsi Vaqnerə tərəf keçəcək. Toqquşmalar olacaq, vətəndaş müharibəsinə qədər gələcəcəyik. Amma birdən belə hər kəsə belə deyək də, mat vəziyyətinə saldı Priqoqon ki, yox mən bir gün içində də dayanıram. Bilirsiniz, bizim cəmaad və çoxuları elə bildi ki, Priqoqon gedir Moskvaya, hökuməti devirəcək amma kim əmin idi ki, onun məqsədi hakimiyyəti devirmək idi. Belə bir elan dövdü. da verməmişdi. Bəli, elan da verməmişdi, əmin də deyildi. Bu sadəcə olaraq öz gücünü göstərməli idi. Göstərmək isə mən düşünürəm ki, Rusiya rəhbərliyinin öz gücünü göstərməyi, öz mövqelərini saxlamaq əvvəlki kimi, yəni tərkibində olan 25 min silahlı qüvvələr, onun texnikası və s. və, və ən əsası onun təminatları O cümlədən də maliyyə bilirsiniz ki, Putin çıxdı dedi ki, bir il ərzində maydan keçən ilin mayından bu ilin mayına qədər Rusiya büdcəsindən 85 milyard rubl pul verilib ona. Bu 1 milyard dollar eləyir. Əlavə olaraq Prigojinə imkanlar yaranıb ki, yaradıb ki, müdafiə nazirliyinin təminatında o da hardasa 1 milyarda yaxın, dollara yaxın gəlir əldə edib. Yəni bu adama bu qədər yardımlar, amma maya qədər dedi. Fikir verin, maydan öyrədimədi. Mən düşünürəm ki, Mayda hər vaxt ki, bu pruqojnu e, qurumlarını ləğv eləmək istədilər. Bunun maliyyə yardımı da kəsilmişdi. Bu da onun üçün ən vacib faktırdı. Ona görə ki, onun əl kəbində olan o silahlar hamısı maliyyə baxımından işlədilər. Təbii, muzlu döyüşçülər. Bəli, bəli, bəli. Və ona görə mən, mən düşünürəm ki, o çalışırdı təziq eləsin, həmin o e, mövqeləri bərpa eləsin, maliyyəsi təmin eləsin. Və bu istiqamətdə Rostovda olanda buna nail olmurdu. Yenə yəni, də qorxutmaq üçün istiqaməti götürdü Moskvaya tərəf. Yəqin ki, Moskva yaxınlığında çatanda Lukaşenko vasitəsilə danışıqlarda bu məsələlər öz əksini tapıb və orada bir neçə faktorlar var idi. Yəqin ki, orada ə, tələb var idi Rus müdafiə nazirinin rəhbərliyinin dəyişdirilməsi. Bununla bağlı indi Lukaşenko deyir ki, güya bu tələbdən geri çəkilib, amma mən hesab edirəm ki, əsas tələblərdən biri ki, Vaqrevçilərə qarşı hər hansı bir təzyiq, təqiblər olmayacaq. Bunu e, Rusya Prezidenti çıkıp beyanatında bildirdi. Bilirsiniz ki o e, hücumdan sonra ilk e, bir günden sonra müsaibe verdi kısaca ve orada müeyyen e, işareler verdi. Onun akşamı Prezident Putin çıkış edildi ve dedi ki ben öz sözümün üstüne dayanıram. və Vaqnelin çıxılər evet. istəsələr müdafiə nazirinə gedib kontrat bağlaya bilərlər, istəsələr evlərinə qayıda bilərlər, istəsələr Belarusiyaya gedə bilərlər. Hı -hı. Çox ki məanki bu e, danışıqların e, tələblərindən biri idi. Bir bunu da Rusiya tərəfi göstərdi ki, biz bunu təmin edirik. Mən hesab edirəm ki, e, bu günkü mərhələdə bax bunlar idi. Amma bir şey də var da. Rusiya dövlətində bu günləri 25 minli silahlı qüvvələr mövcuddur və onlar e, Rusiyanın qərargahını, böyük qərargahını tutdular, bir neçə e, vilayətini tutdular və Moskva istiqamətində gəldilər. Arada 4 dənə helikopter vurdular, 1 dənə təyyarə vurdular. Bəli. Və nəticə itibari ilə heç bir məsuliyyətə cəlb olunmayıb, qayıdıblar təzədən öz bazalarına. Bu günləri onlar yenə də öz bazalarındadırlar. Onlar təqsilaq olunmayıblar. Prigozhin də deyilənə görə açıq-aydın Sankt-Peterburqa da gəlib, nöm görüntülər var. Uçub gəlib, hansı məsələ M -m -m. həll edilir. Yəni ortalıqda Rusiyada bu günləri mən hesab edirəm ki, hələ də bu prosesin qarşısı alınmayıb. Burada mənim baxın, e, dayandırılıb, amma alınmayıb. Rusiya həmin günü cinayətçi başladı. Prigozhin. Hadisə dayananda cinayətçi nə xitam veriləcəyini Pskov elan etdi. Putin çıxışında dedi ki, bu bizə arxadan vurulan zərbədir və bu xəyanətdir. E, və sonra bu məsələ dayandı. E, Prikojin hər halda Rusiya dövlətinin xarakterinə, tarixi xarakterinə bələd olan bir adamdır. E, hər birimiz də yaxşı bilirik ki, bu Rusiyadır. Bu, bu halda Prikojin nə dərəcədə inanıb ki, e, onunla haqq-hesab çürütməyəcəklər. Putin nə vaxtsa fürsət yarananda, zamanı yetişəndə onu ya fiziki olaraq aradan götürməyəcək və yaxud Elə Afrik kökələrinin birində suyu qəsd etməyəcəklər. Çünki orada onun biznesi var və sair. Hətta Rusiya hansı qüvvələrin əli ilə, üçüncü qüvvənlərlə bu işi yerinə yetirə bilər. Yəni bu təminatı bəlkə də indi alıb Lukaşenkadan, amma e, Prikuje nə dərəcədə buna arxayən olub ki, mənə bu verilən təminat həqiqətən də səmimi təminat. Təminatdır. Bilirsiniz, e, Prikuje-nin taleyi ilə bağlı o sizdən də, məndən də qabaq, hər birimizdən qabaq o birinci növbədə özü düşünürdü öz taleyi baxımından. Və mən hesab edirəm ki, artıq ona Müdafiə Nazirliyi ilə başlayan o konfliktin tərkibində o fakt da dururdu ki, bunlar e, təxlif edəndən sonra Wagneri, onu Müdafiə Nazirinin təqibinə keçəndən sonra onunla da həq-qısabı çürüdəcəklər və hansı nəticələr onun üçün olacaq, o məlum idi ona özünə. Bu baxımdan da həmin o qiyamın e, hərəkətlərinin içində bu faktor da vacib amil idi. Və Bütün nərdə o sizdən də məndən də yaxşı başa düşür ki, belə bir təhlükə onun üçün var. Və çox güman ki, onun qarşısına almaq üçün hansısa bir mexanizmlər də onu nəzərdə tutub. Bilirsiniz, yadınıza salın. O Hı -hı. bəyanat verəndə ki, biz çıxırıq bizim bazalardan və gedirik Ukraynaya, o demədi ki, bu qərarı mən vermişəm. Bu dedi ki, komandirlər şurasında bu məsələ müzakirə olunub. Hı -hı və yekdil olaraq komandirlər şurasında bu qərar qəbul olunub. Priqujonun öz qurumunun, Vaqne qurumunun içində komandirlər şurası mövcuddur. Bilmirəm onlar nə qədərdir. Onlar kollektiv şəkildə qərar verirlər. Və bu günləri Priqujon aradan götürülsə, amma o 25 minlik silahlı qüvvlərə e, rəhbərlik edən o komandirlər şurası mövcud qalar axı. Biz bilmirik axı onlar hansı addımlar atacaqlar və Rusiya Hı -hı. rəhbəri də bilmir. Və bu günləri Rusiya rəhbəri idi özdə bəlkə imkanları yoxdur bu cür qüvvəni neytrallaşdırmaq. Priqojun sələfi də ola bilər o qüvvənin içərisindən bir güclü bir komandir çıxacaq. Əlbəttə ki, onun əsas komandirlərindən biri Utkindi. O Utkin çox yaxındı Priqojuna. Vaxt ilə Priqoj onun üçün Sankt-Peterburqda ev də alıb, vəsait alıb. O komandirlərin çoxu ilə o 10 illərlə bir yerdə, onları maliyyə cəhtdən təmin edib. Afrika da döyüşüblər vuruşublar, Süniyyə də vuruşublar, müxtəlif e, maliyyə e, əməliyyatları həyata keçirdiblər, müxtəlif cinayətlər törədiblər, bilirsiniz Bəli. ki, onlar ciddi. Onlar hamısı bir-birinə qanla bağlıdılar və onların birini arana götürmək obyislər başa düşürlər ki, növbəti onların taleyində bu cür olacaq. Ona görə Rusiya rəhbərliyi üçün də heç çaşant deyil onları təqsiləx eləməyə götürməyə. Siz düzgün toxundunuz. Bir gün səhəd edirlər ki, cinayət iş açılacaq, sonra deyirlər ki, cinayətçi bağlandı. Cinayətçi bağlandı məqsəbi nədir ki, yəqin ki, əks tərəfdən hansısa bir təzyiqlər var, hansısa bir təhdidlər var ki, bunun nəticəsində bu bəyanatları verirlər və vəziyyəti sakitləşdirməyə çalışırlar. O baxımdan mən hesab edirəm ki, prosesi dayandırıblar. Amma prosesi səbəbləri, əsasları, kökləri mövcuddur. O vaxta qədər ki, o Rusiya rəhbərinə birinə tam tam təbii olmaya çəlxəqlə qüvvələr mövcud olacaq Rusiya ərafəsinin ərazisində o vaxtlarda biz deyə bilmərik ki, bu günləri Rusiya tam nəzarət edir silahlı qüvvələrlə. Mən baxıram, Tramp deyir ki, bu hadisə, bu qiyam Putin hakimiyyətini çox zəyəflətdi. Düzdür, Lavrov indi açıqlama verib ki, Vaqnerin qıyamı Rusiyada sabitliyə mənfi təsir etməyib. Amma biz hadisələr zamanı gördük ki, həm xalqda Qərbə bir ümid yaranmışdı ki, prikojna bir mütərəqqi qüvvə kimi baxırdılar, xilaskar kimi az qala prikojni qarşılamaq bir e, ab-havası yaranmışdı. E, Doğrudan mı Putin hakimiyyəti bir qədər laxladı və zəiflətdi psixoloji olaraq. Çünki kənardan necə görünürdü? Putin euforiya içərisindədir. Xalqa müraciət edir. Bizim ağır günümüzdür, bizə xəyanət oldu, biz birləşməliyik. E, digər tərəfdən Putin-in çağırışları ilə yox, məs Lukaşenkanın vasitəçiliyindən sonra e, Prikojin dayanmaq qərar verir. Burada e, bir növ Lukaşenkan daha çox reytinqi qaldı. Şübhəsiz ki e, e, Bütün hər kəs ona Putin'in belə deyim, Mariyanna fiquru kimi baxır, əl altısı kimi baxır, amma nə baş verdi? Bu sanki bir o qanunu oğru dünyasında bu cür e, danışıqlar olur. Hansısa bir avtoritetin sözünü başqa bir avtoritet qəbul edir, ona hörmət eləmir. Bir növ buna oxşadır və biz ortada baxırıq, iki dövlətin prezidenti e, bir muzlu hərbi təşkilatın rəhbəri ilə danışığı bu şəkildə aparla. Yəni bir qanunu oğru dünyasının danışıqları tərzində gedib bu danışıqlar. Yəni əslində bu prezidentlər heç vaxt bir muzlu ordunun rəhbərliyi ilə bu şəkildə danışmamalıdılar. Problem bilirsiniz nədədir? Birincisi mən Lavrovun sözlərinə deyim. Lavrov çox şey deyir. Son vaxtlar hətta o binəçə e, binəxə tədbirdə bəyan Həl. eləmişdi ki, biz Ukraynaya hücum eləməmişik və s. o baxımdan e, bu hadisələr bir mənalı olaraq Rusiyanın nüfuzunu endirib başa. Ona görə ki, muzlu silahlı qüvvələr ölkə daxilində istədiyini edir, hərbi təyərləri vurur, nə bilim e, helikopterləri vurur. Həl. Ölkənin bir tayından o bir tayda bir neçə e, vilayəti tutur və e, buna stabilitət heç bir təsir etməmək fikri demək əlbəttə ki bu <coughs> həqiqəti əks etdirmir. O ki qaldı sizin fikrinizə əlbəttə ki Loxaşenka reytinqi bunu da atdı. Bunun göstəricisidir ki Rusiya kimi dövlətdə bir dənə silahlımızlı qüvvənin hərəkətlərini qarşısına almağa hər hansı bir qüvvə və yaxud şəxs tapılmadı ki Kanada'dan olan bir e, prezident bu işə qarşı bunu qarşısına ala bildi. Hətta Lukaşenko danışığında belə bir fikir söylədi ki, biz Putinlə danışanda dedim ki, mən onunla danışım. Dedi ki, mənasız bir şeydir. O mənim heç telefonlarımı götürmür. Yəni o dərəcədə ə, ölkə daxilində bu ə, proseslər ə, bu müstəviyə keçmişdi. Hə. Və siz demişkən ə, sonra Rusiya prezidentinin bəyanatları ki, bizə e, zərbədən endirilən, arxadan endirilən zərbədir vəsələr. Amma siz düşünmürdüz ki, gəlin indi bu zərbənin e, təhlil eləyək baxaq da. Bu prosesi, bu e, təhlükəni hardan yarandı? Bu bir gün priqon ortalığına çıxmadı axı bu qüvvəsi ilə. Yadıza salağ, birincisi ə, tüs həbsxanalardan qərar verib axır cinayətdə törətmiş insanları çıxadıb, onlara silah xususat verəndə Onları axır texnika ilə təmin eləyəndə siz düşünmürdünüz ki, bu cinayətgəllər sabahları Ukrayna istiqamətində yox, başqa istiqamətlərdə ə, öz silah sorsatını deyib çevirə bilərlər. Də axı də. bunun psixologiyası cinayətgətdir axı. Siz fikir verirsiniz, hər zaman Priqojin deyirdi ki, bizə qarşı eləyənlər müdafiə naziriydi və o şeydə Rublyovka da yaşayanlar, milyonərlər, ali qadlar və s. o nə idi? O istiqamət nə üçün verildi? Öz quldulları üçün e istiqamət göstərildi ki, bax o milyonerlər və sair Rublovka o, həmən o qullu təyfa üçün. Bu bir, ikincisi Duma tərəfindən qanun qəbul olunurdu ki, siz Vaqnevdə əskərli çəkən və qaydan insanlara artıq keçmiş məhbus sözünü deyə bilməzsiniz. Hı -hı. Bütün bu siz qanunu baxımından Bütün şəraiti bu silahlı dəstək üçün yaratmısınız. Üstəgəl də siz ə, özünüz demişkən 1 il ərzində 1 milyard dollar pul vermişsiniz. Halbuki 1 milyard dollar məsələn Tula və Voronij vilayətlərinin birgə büdcəsi deyil. <laughs> Nəticə itibari ilə bunu siz özünüz yaratmısınız bu qüvvəni və bu qüvvə artıq nəzarətdən çıxıb başdır başqa problemlər təyisinin yaratmağa. Ona görə mən hesab edirəm ki Bu problemin yaranmasında uzun müddət idi ölkə daxilində aparılan bu güc strukturlarla aparılan siyasətin nəticəsidir. Çox incə bir məqam da var. Prikojin bu qədər çıxışlarında bir dəfə Ukrayna prezidenti Zelenski haqqında həssas bir ə, sərt fikir səsləndirmiş. Əslində o da onun düşmənidir. Bakhmutun işğal edilməsində əgər Vaqner iştirak edirsə və Rusiyanın xüsusi hərbi əməliyyat adlandırdığı bu işğalçı hücumlarda Vaqnerin də rolu varsa, iştiraki varsa. Demək ki, Vaqnerin rəhbərinin də gözündə Zeyenski bir düşməndir, Putinin düşməni və həm də Prigojinin düşməni sayılır. Amma indiyə qədər Zeyenski haqqında çox maraqlıdır belə, çox ehtialı, tənqidçi. Mən sizə, məsələn, biz Medvedevin, başqalarının dilində tam başqa ifadə. Kadrof hətta təqdir edirdi onu. Bəli. Mən sizə deyim ki, nəyəki Zelenski kimi fikir verin, hər dəfə Zelenskinin adını çəkəndə onun adını və atasının adı ilə çağırır. Nəyəki Zelenski? E, e, Ukraynanın baş qarağax rəisi Zaluzhnin də adını çəkəndə onu Be. da adı ilə və atasının adı ilə çağırır. Amma Şoyqubarədə nə elə deyir? Hı. Müqayisə eləyin. Bu bilsiz adın irəli gəlin. O vaxtilə də öz bəyanatlarında demişdi ki, Siz deyək Ukrayna ordusunu hansı bir zəif, heç nəyə qadir olmayan qurum kimi səfəndirməyin. Bunlar çox bahalıdılar, bunlar vuruşurlar və vuruşmağa bacarırlar. Bu sözləri əslində bu təkrar eləyir onun komandirləri dediyi fikirləri. Nə üçün? Ona görə ki, döyüşlərdə hərbiçilər əks tərəfdə olan döyüşə aparan qüvvənin qiymətini qiymətləndirməyə bacarırlar əsl döyüşçülər və bilirlər ki, e, qarşısında olan qüvvə hansı əməliyyatda gedir, hansı hərəkətlər keçirir və bunun qabağına çıxmaq üçün e, hansı qüvvə ilə çıxmalısan. Və ona o qüvvəni təmin edəmiyəndə o Rus rəhbərinə bildirir ki, qardaş, bizim qarşımızda olanda hansı bir küçə uşaqları deyil, ciddi qüvvədir. Bunun hücum eləmək üçün falan, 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 falan şeylər lazımdır. Bunu da həyata keçirməyəcəksiz. Axı da onlar bizi udacaqlar və reallığı o söyləyir. O əslində həqiqəti deyir birm faktor da var. Hı -hı. Siz dediyiniz məqam, əlbəttə ki, o Rusiyanı ucuz təbliğatı səviyyəsinə endirmək istəmir. Hansını ki, Medvedev aparır və s. Bilirsiniz, oların apardığı o təbliğat heç yerdə yeri yoxdur. Məsələn, qeyri-qəbul başa düşüləcək reallığı yoxdur. Rusiyan özündə də başa düşüllər tap bunu. Hə? Amma Prigojin bunu deməklə öz hörmətini, öz ə, ona qarşı ona sevgini cəmiyyətin içində artırır. Haqqından artıq siz fikr verin, o Rostov-a gələndə cemaat yığılmışdı, ora cavan uşaqlar onu əl çalırdılar, nəmiş gül verdilər, vəsayərlə verdilər. Yəni insanlar onu dəstəklədilər və o qısa müddətdə apardığı o təbliğatı ilə, mən sizə deyim, o aşpaz da olsa, keçmiş məhbus da olsa, öz fikirlərini əsaslandırmağa, təbliğatı aparmağa, özünə inandırmağa Bunu çox başarır, PR-ı çox başa, gözəl başarır və kifayət qədər də vəsait ayırırdı. Müxtəlif onun e, qrupları var, troll qrupları var idi, Telegram kanalları var idi. Oların o vasitəsi ilə o apardığı təbliğat, mən sizə deyirəm ki, Rusiyanın Müdafiə Nazirliyi, Rusiyanın televizya kanallarında milyatlar buraxıldı, televizya kanallarında onun əleyhinə apardığı təbliğatı üstün çıxırdı. Başarığı var. Bəli. Mən baxıram e, çox maraqlı bir sorğu keçirib Levada sorğu mərkəzi. Biz bir yəni Rusiyada sorğu mərkəzləri müstəqil deyillər. Amma əvvəlki a ilə müqayisədə indi 8% daha da artım var və 53% insan hesab eləyir ki, Rusiya, Rusiyada yaşayan insanlar hesab eləyirlər ki, Ukrayna ilə danışmaq lazımdır. Danışıqlar aparmaq lazımdır və cəmi 39% respondent hərbi əməliyyatların davam etdirilməsini dəstəkləyiblər. Yəni artıq əhalinin daha böyük üstün hissəsi hesab eləyir ki, masaya oturmaq və Ukrayna ilə müzakirə elə bu Rusiya hakimiyyətinin özünün ortaya atdığı bir sorğu nəticələri ola bilərmi ictimai rəyi danışıqlar prosesinə hazırlamaq istəyir. Çünki müharibənin gedişi 1 il 6 aya yaxınlaşır. Rusiya böyük mənada, böyük ölçüdə bir uğur qazana bilməyib döyüş meydanında. Günbə-gün -gün həm hərbi yardımlar Ukraynaya var. Düz lənk deyindir, lənkdir, ürəy açan deyil, o dərəcədə də yetərli səviyyədə deyil ki, bunu Ukrayna rəsmiləri də deyirlər. Amma hər halda siz də bayaq söylədiniz, təşəbbüs Ukrayna tərəfindədə və Ukrayna bir addım belə geri çəkilmək kimi görünmür. NATO da açıq bəyan edib ki, axıra qədər dəstək deyəcək, son ana qədər dəstək. Putin özü də dedi ki, desən, NATO-da hesab edirlər ki, son Ukraynalıya qədər döyüşmək lazımdır. Yəni artıq Putin özü anlayıb bunu. Bu cür sorğularla Rusiya hökuməti cəmiyyəti növbəti etapa danışıqlar prosesinə hazırlamaq istəyə bilərmi sizcə? Yoxsa Rusiya istəsə də müharibə dayanmayacaq. Rusiya başlasa da Rusiya dayandıra bilməyəcək. Siz dediyiniz sorğu ilə mən tanışıram. Orda maraqlı məqamlar var. Yazılıb ki, güya ki bu Priqojn hadisəsindən sonra Putinun reytinqi artdı. Aha. Və ya xo Priqojnun reytinqi endi. Endi amma yenə 1/3 hissəsi Priqojondan bir rəğbət bəsləmir. Bu onu göstərir ki, e, bu sorğunun nəticələri yuxarıdan e, korrekdə olunub dəbil. Bu baxımdan siz düzgün vurğuladınız ki, məhz Ukraynada müharibənin dayandırılması ilə bağlı sayın artılması ola bilər ki, Rusiya tərəfi artıq müxtəlif yollar axtarır ki, bu prosesin qarşısını alsın. Hı. Bunlar da başa düşürlər ki, artıq Ukraynada gedən müharibə çox ciddi mənfi təsirlər göstərir. Yenə də sadalıra Prigojin'in qiyamından başqa Gələcəkdə müxtəlif hərbi isyələrin də qiyamları ola bilər. Əgər belə getsə. Əgər qiyamçılardan bütün hərbi isələlər gördülər ki, heç bir qiyamçılara heç bir məsuliyyətə cəlb olunmadılar. İstənilən adam əmrini yerinə yetirməsin, ərazini cəfə bölgəsini tərk eləsin və s. ayra heç bir məsuliyyətə cəlb olunmur. Və bunlar Çoxları ölmək istəmirlər. Ola bilsin ki, onların da beynlərində belə fikirlər gələcək. Və Rusiya rəhbəri düşünür ki, müxtəlif yollarla bu oyundan çıxmaq lazımdır, amma bunlar nə arat eləyən nədir? Bunlar üzlərini itirmək istəmirlər. Hı -hı. Bunlar başa düşürlər ki, hansı adla çıxmaq lazımdır ordan, amma dəfələrlə bunlar tələb eləyirlər ki, qaldan ki, çox olsa bizə hansısa bir ərazini zəbt etdiyimiz ərazini qaytın, amma Ukrayna tərəfi qəti öz mövqeyindən geri çəkilmər ki, 91-ci il sərhədlərinə çatmayana qədər biz heç bir masaya oturmayacağıq Rusya tərəfinə. Bu baxımdan bu element kimi ola bilər və mən hesab edirəm ki, Rusiya rəhbəri hələ ki gecdür düşünməlidir ki, bu günkü gün də gecdür Ukraynadan öz silahlı qüvvələr çıxıtmalıdır. Əgər bunlar yenədə ki, növbəti ə, Ukrayna əks hücumunun ciddi nəticələri olan vaxtı bu qərarı verəcəklər. Olar üçün bu ağır nəticələri gətirib çıxadacaq. Rusiya tərəfinin sərfən zəyif tərəfindən ibarətdir ki, onlar Hı. qərarları gecikmiş halda verirlər. Rusiya. Bəli. Məsələn, düşünürlər ki, ay biz mümkün qədər Ukraynaları deməli silah-sursat istifadə, canlı qüvvə itir-itkilərinə E, məcbur eliyəndən sonra Ukrayna tərəfi və yaxud Qərb yol olacaq, bunlara dəstəy verməyə və yaxud hansısa bir, məsələn, Kakhovka elektrik stansiyasını patlatmaq, nə isə görkoxu və yaxud bu günləri e, Zaporoj ATEM elektrik stansiyası ilə şantaj elirlər, amma düşünmürlər ki, vaxt keçdicə Ukraynanın təminatı da artıraxı. İndi bir azdan F16-lar gələcək. F16 nədir? F16-nın əgər modifikasiya formaları verilsə, gəlim deyək də bu Aha. blok 50 52-di, blok 6062 və ya xətt blok 7072 modifikasiya forması Ukrayna verilsə, bu 200 kilometr məsafədə bu təyyarə havada istənilən təyyarəni, helikopteri, qanadlı raketi, dronu müəyyən eləyə bilər və məhv eləyə bilər. Bu o deməkdir ki, Ukrayna sərhədlərindən Rusiya daxilə 200 kilometrdə Rusiya tərəfi hər hansı bir silahlı e, istər A, aviatsiya istehlobti isteh havauçumundan S300 komplekslərini yerləşdirib, məsələn, Münkramatorsk vurur, Zaporojya vurur, onları həyata keçirə bilməyəcək. Bu lağələndəndən sonra nə olacaq? Bütün deyirlər, Atam raketləri ilə bağlı artıq Vaşinqtonda ciddi razılaşma var. Atam raketləri nədir? 300 kilometr məsafəni vururlar. Bu ə, ə, deməli, Ukrayna tərəfi 300 kilometr 1 metr dəqiqliyi ilə Rusiyanın Deməli, idarə olunma mərkəzlərini, təminat mərkəzlərini, yanacaq mərkəzlərini, kommunikasiya mərkəzlərini məhv eləyəcək bu günləri atamsı raketləri olsa, onlar artıq bu günki sərhəddən Kırım körpüsünü vura bilirlər, Kırım arasında olan hərbi aeroportları vura bilirlər və s. Bu çox ciddi, onsuz da ağır vəziyyətdə olan Rusiyanın ə, silahlı qüvvələri çox ciddi nəticələrə gətirib çıxaldacaq. Bu baxımdan hesab edirəm ki, Rusiya tərəfinin 1-2 ay vaxtı var, ciddi qərarlar qəbul etməli də Ukrayna. Ilə. Amma e? məncə e, burda biraz Qərbi də tənqid etmək lazımdırmı? Yəni o qərarların gecikməsi ilə Amerikanın, Qərbin özündə də var. Şübhəsiz. Silahların gəlişində. Mən baxıram, Reznikov məsəlindəki bizdə mermi çatışmazlığı var. Şübhəsiz. Zelensky də deyir ki, silahlar da bizə yetərli deyil, daha çox silah və daha sürətli şəkildə gəlməlidir daha öldürücü silahlarla gəl. Sanki e, e, koalisya Ukraynaya ki evə demək istir ki, siz nədirsiz deyin, siz nə qədər çağırış edin eləyin. Biz öz tempimiz var. Biz öz tempimizlə və bildiyimiz qədər öz strategiyamızla sizi silahlandıracağıq. Öz bildiyimiz e, üsuldə sizi silahlandıracağıq. Müharibə başlandığı ilk vaxtlardan biz nə görürdük? Zelenski çağırır ki, səma açıqdır, hava hücumundan müdafiə sistemlərimiz yoxdur. O, da, o dövrlərdə həqiqətən də Rusiya kütləvi raket zərbələri ilə bir çox şəhərləri darmadağın edə bilirdi. İndi daha yaxşı hava hücumundan müdafiə sistemləri var Ukrayna üçün ki, bir 100 raketin deyək ki, misal üçün 80-ini qarşısına ala bilirlər. E, amma bu 1 il 5 ay ərzində biz görürük ki, Qərbin yanaşmasında dəyişiklik yoxdur. Silahları verir, gücünü də artırır. E, deyək ki, artıq Leopard tanklarını da verirlər heimer's reaktiv yailı mataç sistemlərində verilə. Amma gecikdirərək, yubandıraraq baxıb hər saniyə bir insan tələsi həll olunur. Biz hər halda belə deyək də PlayStation oyununa baxmırıq. Burada müharibə insan həyatından söhbət gedir. Amma Qərb koalisyası belə düşünmür. Onlar deyir ki, qoy döyüşsünlər, biz bildiyimiz qədər də sürətlə buna verəcəyik. Tamamilə doğru deyirsiz, bilirsiniz. Sual yarana bilər ki, Ukrayna tərəfi niyə tam eləyir? Qərb ki, Qərbin boşluğu yoxdur, olarsa susta verməyə. Mən hesab edirəm ki, var. Bəli. Nə üçün? Onun görək 1994-cü ildə Ukrayna ərazisində növə silahları olanda bəli ə, Qərb, o cümlədən xüsusilə olaraq ABŞ Ukrayna rəhbəirliyinə ciddi təzyiq elədi ki, siz o növə başlıqlarını hamısını təhlif etməlisiniz Rusiyaya. Biz isə sizin ərazi bütövlüyünüz və suverenliyimizin qərarı olacağıq. Buna Budapeşt təşkilat etməzdir. Memorandumu deyəndə və mədə. bunu imzaladılar ə, Amerika, o vaxtı Rusiya İngiltərə, Fransa da ona qoşuldu. Və onlar özlərinə öhdəlik götürüblər ki, Ukraynanın ərazi bütövlüyü və suverenliyinin təminatçısıdlar. Amma bu günləri həmin o nüvə silahının olmaması gətirib ona çıxadıb ki, Rusiya girib bu ölkəni dağıdır. Və olar tərəfindən göstərilən kömək, bəli, Ukrayna da deyirlər ki, indi olanı budur da, biz nə mümkündülərdən alaruq da, biz Hı -hı. də razı deyirik. Amma mən hesab edirəm ki, bu günləri Biden administrasiyası, demokratlar yanaşmasa hər zaman belə olub. Yadınıza salın ki, e, Ukrayna birinci hücumlar o Donetsk, Luqansk hadisələri olanda, Kırım hadisələri olanda hakimiyyət Amerikada kim idi? Həmin demokratlar idi, həmin Biden idi, eee, vitse prezident Bəli. və həmin o Biden uçmuşdu Ukraynaya ki, siz çox şey eləməyin, biz Rusiyanla sonra danışarıq. Gəlin razılaşın. E, e, bu günləri Selivan və ya xod dövlət departament rəhbəri onlar hamsi o zaman həmin o Selevan Hillary Clintonun o vaxtı köməkçisi idi vəs-sayır. Bu adamlar həmin o hakimiyyətdə idilər, hansılar ki imkan yaratdılar. Amma respublikaçılar gəldilər, indi Trampa 1000 də nə söz deyirlər. Tramp dövründə döyüd lərzində bir dənə ə, hücum eləmədi Rusiya tərəfi Ukrayna Yadı salın. Suriyada bir də nə hücum oldu. Eee Rusiya ilə toquşma oldu Amerikanların yadızdarsa, Həli. Amerikanlar bir gecənin içində 200-ə yaxın Vaqnetçiləri məhv elədilər Həli. və Rusiya tərəfi heç səsini də çıxartmadı. Mən hesab edirəm ki, onların yanaşmaları, o demokratik xəttə yanaşmaları bu dərəcədədir. Amma yenə də nə isə olsa dəstək verir. Əlbəttə ki, vaxtında kifayət qədər versədi, Ukrayna tərəfi bu müharibəni az itki ilə bitirəldi. O cümlədən də <coughs> mən deyirəm ki həm azid ki olardı, həm də ki Qərbün nüfuzu çox yüksək olardı. <coughs> Qərb öz nüfuzunu göstərirdi. Bilsiniz, bu Ukrayna müharibəsi təkcə Rusiyanla Ukrayna arasında getmir. Bu da Çin çox ciddi buna diqqət yetirir və abşin buna reaksiyaсына baxır. Ona görə ki, Çinin də öz məqsədləri var idi, Tayvanla vəs-səra, başqa ölkələrin İranın öz e, məqsədləri var. O da baxır, izləyir ki, Amerika Birləşmiş Ştatları hansı addımlar atacaq. Yəni e, demokratların o dövrdə Obama'nın və ondan sonra Baydanın bu cür addımları e, bəli, onlar müharibə eləmək istəmir vəs-səra, amma belə zəiflikdə dünya miqyasında Başqa avtoritar rejimləri hansı bir mübarizələrə, hərbi toquşmalara e, e, şey yaradır axı, şərait yaradır. Beli. Bu baxımdan bu çox vacib faktorlardır. Həm də kənardan da belə görünür ki, baxın, Rusiya bütün dünya ilə döyüşür. İndi itirir, məğlub olur və sair bu başqa, amma Rusiya hələ də təb gətirir bütün bu NATO-nun verdiği dəstəyin qarşısında. Amma əslində gəlin baxaq da, məsəl Bəl üçün da. Ramstein platforması var da, 55 dənə ölkə hansılar ki, e, dağ, e, Ukrayna üçün də yardım elirlər. Onların hamısını götürsə, onların hərbi büdcəsini, hərbi imkanını götürsə, heç bəlkə də 1 faiz eləmir onların verdiyi dəstək. Doğrudur. 1% eləmir. Bəl. Bu mənada Trampa kimyə tə gəlsə müharibə dayana bilərmi? Çünki Günəndə Səfət müəmməsi açıqlama verir ki, bu oyunu dayandırmaq lazımdır. Müharibə bitməlidir. Ondan əvvəl dedi ki, mən hətta prezident olsam 1 saatda müharibəni dayandıra bilərəm Putinlə danışıb. Bilirsiniz, o bəyanatı e, siyasi bəyanatdır. Daxildə seçiciləri ələ almaq üçün deyir ki, Hı -hı. yəni siz e, o, e, Amerika Birləşmiş Ştatları bu qədər vəsait və xərçətləmək vəsaitə hə, mən bunu bir sözlə dayandıraram. Amma Trumpa qoyaq qarağa e, ümiyyət respublikaçıların yanaşmasını götürsək, respublikaçılar hər zaman belə bir məsələlə həqdən artıq çox aqressiv olublar Hı -hı. və Amerikanın nüfuzunu təmin eləmək üçün silahlı qüvvələrdən maksimum istifadə ediblər. Amma gəlin bir şey nəzərə alaq. Trampun vicer prezidenti var idi, Pence. Bəli. Pence bu günləri namizədliyini verib prezidentliyə. Aha. Və o Mark Pence. Pence və ciddi bəyanat verib ki, mən prezident seçilsəm, mən kifayət qədər Ukraynaya lazım olan silah-sulsatla təmin eləyəcəm ki, qısa dövrdə mübarizəni uçunsunlar və ondan sonra Ukrayna səfər edib Irpende olub, Hı -hı. Iı, bütün o şəhərlərdə olub və Zelenskiyə görüşüb. Ondan əvvəl Respublikanın aparıcı aparıcı senatorunu da şəxsən tanıyıram, Lenski hə. O da ıı, Ukraynada olub, dəstəkləyib və gəlib, bilisiz də o qətnamə hazırlayıb senatda ki, əgər Zaporojye atom elektrostansiyasında nəsə bir ə e, hadisə törədilsə və ya xod növbə zərbəsi endirsə Ukraynaya, bu NATO hücum kimi qiymətləndirilməlidir. O, o qətnaməni hazırlıb Senatda demokrat həmkərilərlə bir yerdə və səs verməyə çıxarılacaq. Yəni respublikaçıların yanaşmasını sizə göstərirəm. Yəni, respublikaçıların namizəddir belə hakimiyyətə gəlsə gələniki seçkidə yanaşma bəli. dəyişməyəcək. Yəni Ukraynanın müdafiəsi davam edəcək. Edə. Mən hətta deyirəm ki, daha da güclənəcək. Daha da güclənəcək. O zaman biz gələndə çox tarixi hadisələri müşahidə edəcəyik. Rusiyada prezident seçkiləri, Ukraynada prezident seçkiləri, Amərikada prezident seçkiləri. 3 üç, ölkədə, üçü də indi Ukraynada bir-birilə belə deyək toquşublar. Mən o günlərdə baxdım Zelensky ilə bağlı bir ə, sorğu keçirmişdi. Böyük bir əksəriyyət yenə də Zelenskyni Və siz Zelensky şübhəsiz, şübhəsiz görürlər 89% onun e, e, ölkə rəhbəri kimi apardığı siyasət dəstəkləyirlər. Amma mən inanmıram ki, müharibə davam eləsə, e, Ukraynada prezident seçkilərin keçmə mümkün olacaq. Yəqin uzadacaqlar. Buna görə də ki, kifayət qədər qaçqınlar var ölkədən kənardadır, böyük isə ə e, döyüşlərdədir Ləli. və o seçgini keçirmək belə vaxtı biləcəklər. E, Rusiyada verə bilərlər ki, biz də müharibə aparırıq, hərbi əməliyyatlar gedir. Rusiyada protestlər hələ gedir ki, hələ o vaxta qədər biz baxaq görək nə olacaq. E, amma mən hesab eləmirəm ki, Rusiyada o, o dərəcədə təsir edir. Təxirə salmaq istəmirəm. Hə. Bula mən çox təşəkkür edirəm sizə gəldiyiniz üçün. Sağ olun, dəvətə. Ağıl bir söhbət